Salamlar ve saygılar, hürmetli izleyiciler. Bugün Cünaz TV'nin başka bir programıyla sizin qulluğunuzdayıq ve bugünkü programımızın başlığı Azerbaycanla Ermənistan arasında bir təhər deyə bilərik ki, barış ya sülh danışmaları ve görüşmeleridir. Bugün bir qonağımız varımızdır, bizimle beraber olacak Azerbaycanımızın kuzeyindən politikolog Məhəmməd Əsədzadə. Ki inşallah bir neçə dəqiqədən sonra bizimle beraber olacaqdır və biz bu siyaset demək olar çərçivəsində bunları araşdıracağıq ki görək əslən Azərbaycanla Ermənistan arasında barış mümkündür ya yox. İkincisi, bu barışı istəyənlər və bu barışa qarşı çıxanlar kimdilər? Eyni halda İlk başta barışın gedişatından danışacaq, yani bu barış deyəndə bu görüşmələr ki son zamanlar Azərbaycanla Ermənistan rəsmilərinin arasında olur, özəlliklə Azərbaycan Cumhurbaşqanı Sayın İlham Əliyevin və Ermənistan Başbaxanı, yəni Xosvəziri Nikol Paşinyan arasında gerçəkləşən görüşmələrdən söz açacağıq bir neçə gün bundan öncə. Biz Moskovada bunların görüşmelerine şahid idik. Aslında üçlü zirve görüşüydü. Yani Putin, Rusya Cumhurbaşkanı ve Sayın İlham Əliyev Azerbaycan Cumhurbaşkanı ve Nikol Paşinyan Ermənistan Başbakanı o toplantıda hazır idilər, o görüşmədə hazır idilər. Orada bir sıra barışın necə sağlanabileceği hakkında danışmalar getdi. Bir neçə gün ondan sonra biz Moldavi'de resmi olmasa da böyle Avrupa demək olar siyasi görüşmelerinin ikinci siyasi görüşmelerinin çerçevesinde gayri resmi şekilde Çin'de Azerbaycan ve Ermenistan'ın resmilerinin iştirakıyla eyni halda Emmanuel Macron Avrupa Birliği'nin demək olar siyasi xarici siyasi məsullarının iştirakıyla biz bu görüşmənin də burada da beşlik demək olar bir görüşmə idi. Buna da şahid olduq və açıqlamalarda belə görünür ki, bunlar üst-üstə deyə bilərik ki, olumlu dəyərləndirilir. Hər halda biz də bunu bugünkü proqramımızda dəyərləndirəcəyik. Hörmətli qonağımız dediyim kimi Sayın Məhəmməd Əsədullazadə, politoloq. Ve çok hoş geldiniz. Sizi Cünaz TV'de bir daha görmeye çok sevinirik. Buyurun ilk başta adaşıq bu arada. Ben de Mehmet, siz de Mehmet. İlk başta bu görüşmeler gedişatından biraz söz açaq. Gelişme demirəm, bilmirəm. Belki gelişme adlandıra bilər, belki gelişme adlandıra bilmiyək. Bunu bu qalıb sizə və sizin yorumlarınıza. Ama bu görüşmelerden ki, bir neçə gün öncə Moskovada baş verir, sonra Moldavi'de baş verir ve mən bildiğim kadarıyla bir neçə gün sonra Çin'e bu görüşmelerin devamı olacaqdır ve Moskovada devamı olacaqdır. Buyurun, evvel bu gedişatı biraz hürmetli izleyicilerimize açıqlayaq. Sonra dediğim kimi, bu barış ne cür ola bilər, bunun isteyenleri kimdir, buna karşı duranlar kimdir, onları da sonraki bölümlerimizde danışacaq. Buyurun. Salamlayıram hörmətli tamaşaçıları, salamlayıram dəvətə görə. Əlbəttə ki, Ermənistan-Azərbaycan arasında post-müharibə dövrü yaşanır və müharibədən 2 il yarımdan artıq keçməsinə baxmayaraq Ermənistan tərəfi sülh müqaviləsinin imzalanmasına tələsmir. Əlbəttə ki, burada obyektiv və subyektiv tərəflər var, amma ilk növbədə Ermənistan Başnaziri Nikol Paşinyan siyasi iradəsindən çox şeylə arasındadır. Həmçinin Ermənistana, xüsusilə regionda hələ də təsir və təzyiq risaqlarına malik olan Rusiyanın mövqeyindən asılıdır. Təbii ki, Azərbaycanla Ermənistan arasında sonunda sülh müqaviləsi bağlanacaq. Amma proseslər hazırlığı diplomatik danışıqlar müstəvisində keçir. Qeyd edim ki, may ayının birindən Amerika Birleşmiş Ştatlarının vasitəsiliyinə məhz Amerika aparılan danışıqlar prosesi xaricilər nazirləri səviyyəsində Amerikada müəyyən bir irəliləyiş əldə olundu və növbəti Brüsseldə
liderlərlə görüş keçirildi və ilk olaraq 7-8 ay fasilədən sonra danışıqlar prosesində yeni mərhələ başladı və bu yeni mərhələdə Ermənistan baş naziri Nikol Paşinyan Qarabağ Azərbaycan tərkib hissəsi kimi 86.6 min kvadrat kilometr Azərbaycan ərazisini tanıdığını elan etdi. Və düşünürəm ki, bu danışıqlar prosesində inkişafa aparacaq bir proses idi və Ermənistan rəsmən olaraq Qarabağ Azərbaycan tərkib hissəsi kimi tanıdı. Amma proseslərdə müəyyən bir növbəti düyün nöqtəsi Moskvada oldu. Mayın 25-də Azərbaycan-Ermənistan liderləri Rusiyanın vasitəsilə növbəti Brüsseldən sonra yenidən bir araya gəldi və burada 20 dəqiqə danışıqlar prosesi keçirildi və biz burada Nikol Paşinyanın qeyri-konstruktiv mövqeyi ilə tanış olduq və o elə bir təəssürat yaratdı ki, Azərbaycan-Ermənistana ərazi iddiası irəli sürür. Və göründüyü kimi biz Vaşinqtonda və Brüsseldə keçirilən danışıqlarda müəyyən bir müsbət bir mərhələnin başlanğıcını gördük, amma Moskvada proseslər yenidən dayandı. Kişinevda da keçirilən görüşdə Avropa Birliyinin siyasi samitində burada 5 tərəfli görüş ilə əlbəttə ki, Avropa Şurasının baş katibi cənab Michel daha da real, pragmatik olaraq beynəlxalq hüquq çərçivəsində məsələyə yanaşırdı və bu da təbii ki, Azərbaycanın milli maraqlarına uyğun idi. Amma yenə də burada ciddi razılaşma əldə olunmadı və bir növ Ermənistan və Azərbaycan arasında bu prosesi Rusiyanın intisarına çıxarmaq istəyir və bu da əlbəttə ki, müəyyən bir irəliləyişdir və Brüsseldə də növbəti görüş gözlənilir liderləri. Qeyd edim ki, Kişinevdə keçirilən görüşdə bilirsiniz, Fransa yenə də öz ənənəvi mövqeyində qaldı. Burada Fransanın verdiyi bəyanat Avropa İttifaqından fərqli bir bəyanat verir. Əlbəttə ki, bu sülh prosesində, aparılan danışıqlar prosesində kölgə salır. Və düşünürəm ki, hələ ki, qeyd edim ki, sülh müqaviləsi sənədi yoxdur ortada. Konkret olaraq, müəyyən Azərbaycan 5 təməl prinsipi var, o qəbul edilib, amma Ermənistan da öz təkliflərini verir. Bilirsiniz, Ermənistanın təkliflərində Qarabağda, Azərbaycan Qarabağ iqtisadi rayonunda yaşayan erməni əhalisinə diyaloqu beynəlxalq vasitəçilərin təminatının həyata keçirilməsini Ermənistan tələb edir və bu da Azərbaycan daxili işinə qarışmaqdır. Təbii ki, Azərbaycan bunu qəti şəkildə qəbul edə bilməz. Həmçinin sərhədlərin delimitasiya demarkasiya prosesində Ermənistan tərəfi Kəlbəcər istiqamətində Azərbaycan Zob kəndinə indi bunlar manipulyasiya edir, amma yenə də ərazi iddiaları irəli sürür. Həmçinin Kəlbəcərdən aşağı istiqamət, Zəngilan istiqamətində iki anklav kəndi var, tarix Azərbaycan kəndidir, o kəndlərin geri qaytarılmasını tələb edir. Həmçinin Qazaxın 7 kəndi anklavlarla bağlı məsələdə başkəndin mübadiləsini Ermənistan təklif edir. Əlbəttə ki, Azərbaycan bilirsiniz qalib ölkədir. Azərbaycan şərtləri diktə edir və Ermənistan 30 il ərzində Azərbaycan 20% işğalı ərazilərində vandalizm haqqı, etnik təmizləmə, soyqırım həyata keçirir və bunun da təzminatı olmalıdır. Və Ermənistan Azərbaycanla elə bir danışıqları aparmaq istəyir ki, elə bir təşkilat irəli sürür ki, Rəbil dırnaqarası qalib ölkədir. Azərbaycan da bunu qəti şəkildə qəbul edə bilməz. Vaşinqtonda növbəti Xarici İşlər Nazirlərinin görüşü gözlənilir və hesab edirəm ki, Xarici İşlər Nazirlərinin görüşündə Ermənistanın bu qeyri-konstruktiv mövqeyinə bir daha aydınlıq gətiriləcək. Çünki Nikol Paşinyan konkret olaraq bu təklifləri irəli sürmək və sülh prosesini sabotaş edir. Rusiya maraqları ilə üst-üstə düşür. Çünki Rusiya marağı Ermənistan və Azərbaycan arasında sülh müqaviləsinin bağlanmamasıdır. Amma Avropa İttifaqı, Amerika Birləşmiş Ştatları, Cənubi Qafqazda konkret olaraq Ermənistan və Azərbaycan arasında müqaviləsini Mən eşidirsiniz, bir gedək qabağada. Yəni, sizin danışıqlarınızdan mən elə alıram ki, Paşinyan özü də Azərbaycanla Ermənistan arasında barış müqaviləsinin imzalanmasına həvəsli deyil, meyilli deyil.
Ama Paşinyan'ın bazı açıklamalarına biz dikkat verdiğimizde daha çok onun sülhüden yana olduğunu ve barışın sağlanmasına həvəsli olduğunu gösterir. Yani bu konuda biraz da sizden açıklama isterdik. Sonra gitsek o biri ülkelerin hakkında danışarıq. Bildim, bilirsiniz, bu bir siyasi gidişdirdik bu Paşinyan tarafından. Bəli, o elə 2 ildir sülhdən yana olduğunu vurğular, sülh müqaviləsinin bağlanmasına yana olduğunu mən də qəbul edirəm. Əlbəttə ki, bunu deyir. Bu da, amma irəli sürdüyü şərtlər, bu Azərbaycanın daxili qeyd etdiyim şərtlər var idi. Bu Qarabağdakı erməni əhalisi, separatçılarla Azərbaycan arasında diyaloğu beynəlxalq vasitəçiləri olmasını istəyir. Əlbəttə ki, bu qəbul olmazdı. Sülh deyir. Məsələn, 30 il ərzində Ermənistan rəhbərləri qeyd edir ki, biz Azərbaycan ərazi bütövlüyünü tanıyırıq, rəsmən tanıyırıq. Amma fakt oldu ki, 20% Azərbaycan ərazilərinin işğal altında sağlayırdı. İndi Paşinyan da eyni senarini davam edir. Bilirsiniz, məsələ budur. Bəli, Avropa İttifaqından, Amerikadan Nikol Paşinyan ciddi təziblər var. Bəli, Nikol Paşinyan da artıq reallığı başa düşməkdədir. Çünki görür ki, onun bu kimi dirənməsi əlbəttə ki Ermənistan dalanda qalmasına, Qərbin Ermənistanı təzyiqlər etməsinə gətirib çıxarır. Hesab edirəm ki Nikol Paşinyan əgər bilirsiniz məsələ 50-50-yədir. Nikol Paşinyan istəsə siyasi iradə ortaya qoyarsa, əlbəttə ki gələn bu ay ərzində sülh müqaviləsi bağlana bilər. Amma Nikol Paşinyan buna hələ ki getmək istəmir. Müəyyən bir geosiyasi şərtlərin gözləntisindədir. Ona görə də 2 il yarımdan artıqdır ki sülh müqaviləsi bağlanır. Ya Fransa ümid edir, ya İran Tehran rejimi ümid edir. Məsələ mahiyyəti budur. Və düşünürəm ki bugün Türkiyədə bilirsiniz Türkiyə prezidenti inaugurasiya mərasimində Nikol Paşinyan da dəvət olmuşdu. Artıq Nikol Paşinyan regionda gücün artıq Türkiyə və Azərbaycan olduğunu görür. Və düşünürəm ki, artıq sonunda Nikol Paşinyan da reallığı qəbul edəcək və sülh müqaviləsinə imza atacaq. Onun başqa alternativ yolu yoxdur. Konkret olaraq, istədi-istəmədi bu olacaq. Ermənistan-Azərbaycan arasında sülh müqaviləsi bağlanacaq. Nikol Paşinyan da buna gedəcək. Düzdür, Nikol Paşinyan praktik açıqlamalar verir. Erməni auditoriyasına, reallığa uyğun açıqlamalar verir. Məsələn, Azərbaycan anklav kəndlərini erməni adlandırır, Azərbaycan adlandırır və reallığı qəbul edir. Bilirəm, sülh müqaviləsinə getmək istəyir, amma sürdüyü şərtlər sülh müqaviləsində sabotaj edir. Mənim istədiyim auditoriyamızda da dediyim məsələ budur. Ona görə görəm ki, siyasi rada göstərib, həmin qeyri-konstitutiv təşkilatlarla geri çəkilməli. Əgər Ermənistan başnaziri deyir ki, Ermənistan Respublikası kadastr olmayan bir dövlətdir. Yəni, onun torpaq xəritəsi möhürlənmiş, torpaq təsdiqlənmiş, torpaq xəritəsi yoxdur. İndi bunu Azərbaycanla sülh müqaviləsi bağlayacaqsa, o kadastr alacaq. Ona görə də əgər o kadastr almaq istəyirsə, Azərbaycanın ərazi bütövlüyünə və daxili işinə, Qarabağ məsələsinə qarışmamalıdır və onu almalıdır. Yəni, məsələ bu qədər sadədir. Avropa İttifaqı da, Vaşinqton da bu məsələdə mütləq şəkildə Ermənistanlığı da təzib etməlidir. Məhəmməd bəy, üzr istəyirəm. Hə, çox gözəl işarə elədiniz ki, bündəmsi Nikol Paşinyanın da Türkiyəyə gəlməsinə biz şahid olduq. Demək olar, Türkiyə Cumhurbaşqanı Sayın Erdoğanın bündəmsə and içmə mərasimində iştirak etmişdik və bunlar bir şey göstərdilər, elə sizin də dediyiniz kimi artıq Paşinyan da bilir ki, Ermənistanı orada bir təcrid halətində 30 ildir saxlamağın və sadəcə ruslara demək olar bir kukla dövlət kimi orada olmağın orada yaşayan millətlər üçün də bir faydası olmuyubdu. Yəni, bunu o özdə başa düşübdü və nəhayət çıxış yolu elə barışın sağlanması və qonşu ölkələri ilə o cümlədən Türkiyə kimi böyük bir iqtisada malik olan və Azərbaycan kimi zəngin bir ölkə ilə qonşu və dosyana münasibətləri başlamaq zorundadır deyə düşünür məncə. Və bu bəzi sözlər də şəhələn siz burada işarə elədiniz.
Bir de bu tərəfdən baxaq da, bilmirəm, sizin fikrinizi bu konuda almaq istəyəcəyəm. Hər halda Paşinyan həm elə Ermənistanın içində və özəlliklə Ermənistanın eşiğində erməni diasporasının tərəfindən ağır baskılar altındadır. Bunu da nəzərdə alaq. Yəni o bəzən də məcburdur, yəni özü istəməsə də bəzən bəzi sözləri dilə gətirmək zorundadır. Ki deyə baxın, mən bütün gücümü ortaya qoyuram. Sonra bayaq gözəl bir söz dediniz. Dediniz Paşinyan istəsəz sülh ya barış müqaviləsi bir ay içində imzalana bilər. Amma Paşinyan bu müqavilənin imzalandığından sonranı bəlkə düşünür, yəni ona olan həcmələri düşünür və tərcih verir. Bu barış müqaviləsi bir ay içində yox, bir il içində imzalansın, sonra özünü savunmaq üçün əlində bir bəhanəsi olsun, desin qardaşım, mən bir il direndim, dayandım, mücadilə verdim, amma da nəhayət bu oldu, bundan artıq ola bilmədi. Yəni bir təhər özünün gələcəyini düşünür, bilmirəm, bu fikrinə elə bir razısınız, əgər açıqlamaz olsa bu konuda da eşidək, sonra geçək, demək olar, onlar ki, Ermənistanla Azərbaycan arasında barışın sağlanmasına qarşıdırlar. Mən üç dənə ölkəni burada ad apara bilərəm. Biri Rusiyadır, biri Fransadır və biri İrandır. Əlbəttə bunların nə qədər qarşı olmaqları fərqlidir, bəzən hətta bunların maraqları da fərqlidir bir-birindən. Onun üçün belə düşünürəm ki, bunları ayrı-ayrı danışmaq lazımdır. Buyurun, sizdən eşidək və sonra bunlara bir-bir geçək bu ölkələrin danışmaq. Əlbəttə ki, Nikol Paşinyan, bilirsiniz, Ermənistan cəmiyyəti kriminal bir cəmiyyətdir. Sabahlar sülh müqaviləsi Paşinyanı bağlasa, onu İrəvanda hansı aqibət gözləyəcəyindən də çəkinir. Və Ermənistanda ordusunda da kifayət qədər Rusiyanın casus şəbəkəsi var və onlar silahlı yolla hökuməti, parlamenti terror edə bilərlər. Amma qərb də Nikol Paşinyana təhlükəsiz əmanəti verir və bugün Amerika Birləşmiş Ştatları səfirliyində Nisəmin hərbiçi var, Paşinyan təhlükəsini təminatı üçün. Həmçin Fransada ona, hətta Fransa səfirində də müəyyən məlumatlara görə təhlükəsizlik qüvvələri var ki, Paşinyanı hərbi çevriliş yolu ilə devrilməsinin qarşısını alsınlar. Əgər sabahlar Rusiyanın bir təxribatı olarsa, bəli, ona həmçin erməni diasporasında təbii ki, Nikol Paşinyana təzyiqləri var. Və o daxili auditoriyadan ciddi şəkildə çəkinir, rivarsistlərdən çəkinir. Məsələn, onun Türkiyə səfəri, andiçmədə, inaqurasiyada iştirak etməsi çox ciddi siyasi hadisədir və revanşist qrupları gözə alıb, kriminal erməni cəmiyyətini gözə alıb bu səfərə gedir və onu göstərir ki, Türkiyə əlaqələrində də normallaşmada maraqlı görünür və qeyd etdiyim kimi Paşinyan da artıq sülhün alternativinin olmadığını çox gözəl bilir. Amma sülh müqaviləsinə qeyd etdiyiniz kimi İranın, Rusiyanın, Fransanın baxışları tamamilə fərqlidir və onlar məcbur ölkə sülh müqaviləsinin bağlanmasında maraqlıdır. İlk növbədə Rusiyanın bu regionda təzyiq və təsir rıçaqları var. Birincisi, Ermənistanda Rusiya hərbi hissəsi var, həmçinin Rusiya ordusunda casus şəbəkəsi var və Rusiya sülhməramlı qüvvələrlə Qarabağda yerləşir. Və düşünürəm ki, həmçinin Ermənistan iqtisadiyyatı da Rusiyadan, həmçinin enerji asılığı da Rusiyadan asılıdır. Rusiya hər vəzirlə Ermənistanı təzyiq etmək istəyir. Rusiyanın baxışı ondan ibarətdir ki, məhz Ermənistan Azərbaycan ərazinin bütövlüyünün tanınmasın. Bir məsələni qeyd edim ki, məhz Nikol Paşinyan Qarabağ Azərbaycan qeyd edəndə Rusiyadan çox kəskin bəyanatlar verildi və bunu qəbul etmədilər. Nikol Paşinyan əleyhinə Rusiya mətbuatında antikampaniya başladılar. Və göründüyü kimi Rusiya Moskvada da keçirilən görüşdə Rusiya sülhün əleyhinədir və Rusiya bununla böhranı idarə edilməsində maraqlıdır. Baxın, Rusiya ilə vasitəsiliklə Soç razılaşması imzalanıb, onunla bir birgə bəyannaməsi imzalanıb, kommunikasiyanın açılması istiqamətində birgə komissiya var. 2 il yarımdan artıqdır ki, Rusiya manipulyasiya edir və heç bir
bu elde olan razılaşmaların yerine getirilmesi de maraqlı değil. Ona göre de sülh müqaviləsinin bağlanmasında qəti surette Rusya maraqlı değil. Brüssel'de keçen Burada danışma Mehmet Bey, ərəfəsində üzr istəyirəm. Sözünüzün bəli. vəsatında. Baxın, Rusya deyirsiniz ki, Azərbaycan ve Ermənistan arasında barışın sağlanmasına karşıdır ya maraqlı değil en azından. Ama başka yerden biz orada burada okuyuruz ki, Zəngəzur koridorunun açılmasını Rusya da istəyir. Ve Rusya da Xeyr, buna bir şey maraqlıdır. yok. Bu məsələni, yani burada bir təzad yaşanır. Əslən, Rusya Zəngəzur koridorunun açılmasına maraqlıdır ya yok? Eğer maraqlıdır, Xeyr, onda burada bir kompleks yaranır. maraqlı değil. Eğer Rusya Zəngəzur dəhlizinin açılmasında maraqlı idisə, 2021-ci ilin yanvarında baş nazirləri, muavirləri səviyyəsində birgə komissiya yaradıldı və o komissiya məhz nəqliyyat kommunikasiya əlaqələrinin bərpasını özündə ihtiva edildi. Rusiya, əgər Zəngəzur dəhlizin açılmasına maraqlı idisə, dəhlizdən də əlavə müəyyən bir yolun, dəmir yolunun açılmasında maraqlı idisə, əlbəttə ki, buna girərdi. Ama buna da getmedi. Çünkü Zəngəzur dəhlizi Rusya için maraqlı değil. Çünkü Rusya için en esas şimal-cənub nəqliyyat dəhlizidir. Ve hesab edirəm ki, bu istiqamette prosesi aparmalıydı. Ama bunu da aparmadı. Ve düşünürüm ki, düzdür, Moskvada keçirilen görüşler Rusya tarafı həmin değerli masada qeyd edildi ki, Rusya, Cənab İlham Əliyev tərəfindən Rusya Zəngəzur dəhlizində maraqlıdır. Ola bilər ki, mövqeyində müəyyən Rusiyanın dəyişikliklər olsun. Amma düşünürəm ki, Rusiya tərəfi Zəngəzur dəhlizinin açılması ona görə maraqlıdır ki, bu Türkiyə ilə həmçinin Avropa İttifaqının da regiona girməsi deməkdir. Dəmir yol xətti vasitəsilə və burada Mərkəzi Asiya asılı siyasəti həyata keçiriləcək. Ona görə də bundan maraqlı olmadı, olmur. Ona göre de prosesi sabotaj edir. Belə. İran meselesine Çok güzel. gelmişdiysə, Mehmet bilirsiniz, Bey, İran. bağışlayın. Ben istedim sualları bir yanı gedək qabağa. Siz burada Buyurun. Fransa necə değerlendirirsiniz? Yani Emmanuel Macron'un bu kadar burada belki ermənilərin özlerinden daha ermeni kimi görünməsi ve onlardan daha bazen sert çıxışları bunu sadece orada Fransa'da yaşamaqda olan o ermeni diasporasından ki bunların bazıları da bilirsiniz orada ses hakkına sahiptiler, oy hakkına yani seçimlerde etki bırakabilen bir kesimdiler. Aya sadece bunu Fransa'nın demek olar o seçim meseleleriyle ve orada olan o Ermeni diasporasının ses şüvünden dolayı görürsünüz. Ya yok ideolojik mesele de ortada olabilir. Bu meseleye de biraz bir açıklama getirseniz yaxşı olar. Buyurun. Bilirsiniz, Fransa'da elbette ki ermeni lobisinin təsiri var. Rəsmi Parisi, Fransa hakimiyyətində. Bundan əlavə Fransa Cənubi Qafqazda ona görə sülh istəmir ki, burada Türkiyənin Cənubi Qafqazda mövqeləri güclənəcək və bu da Fransanın geosiyasi strategiyasına ziddir. Ona görə də Fransa çox çalışır ki, regionda sülh əldə olunmasın. Məhz Türkiyə faktoruna görə. Fransa məhz Ermənistan üzərindən Cənubi Qafqazda güclənməyə çalışır və bu da göründüyü kimi heç də Fransanın bu siyasəti də uğurlu olmur. Türkiyə faktoru ortada olduğu üçün Fransa bu gün regionda sülhün əldə olunmasına qarışılır. Çünki Türkiyə ilə Fransa arasında regionda, həmçinin Aralıq dənizində, Cənubi Qafqazda geopolitik bir qarşıdurma var. Türkiyə Fransanın bu regionlarda mövqeyinə ciddi şəkildə əngəl olub və Cənubi Qafqazda da bu belədir. Ona görə də Fransa çalışır ki, sülh əldə olunmasın prosesdə və elə də əldə Fransa çalışır ki, Ermənistan da daimi qalsın və Cənubi Qafqazda Ermənistan əlindən regionda mövqeylər güclənsin. Bu da ona görə də rəsmi Parisin mövqeyi bundan ibarətdir.
Çok teşekkür ederim. Yani daha çok siz orada Fransa'nın meseleyle ilgili tuttuğu tutumu daha çok siz Türkiye'nin Fransa'nın arasında olan rekabetten ve siyasi rekabetten, cüt seçmesinden aralarında olan bu meselelerden demek olar kaynaklandığını dile getirdiniz. Çok teşekkür ederim. Geçek İran meselesine. Çok maraqlı ve tartışılır bir meseledir. Yani İran niye hazır değil Ermenistan'la Azerbaycan arasında barış sağlansın? İki ülke birbirleriyle iqtisadi ve demek olar siyasi cehetten dost yana yaşasınlar. Her neydi? Geçmişte kalsın, savaşıydı. Eğer onlar bir zaman Azerbaycanlılara karşı toprak iddiası elədilər, bir çox insanların canlarını yaxdılar, bu bəllidir. Ama Azerbaycan da çok şükür ki, öz qudretli demək olar müzəffər ordusu eləyə bildi torpaqlarını onların əlindən çıxartsın. Ve biz biliriz ki, dünyada bir çox milletler zaman zaman birbirleriyle savaşıblar. Hatta belə birinci dünya savaşını nəzərdə alaq, ikinci dünya savaşını nəzərdə alaq. Ölkələr qiyamətə qədər birbirleriyle düşmən qalmırlar. Savaşdan sonra bir dönem geçtikdən sonra başlayırlar. Hər halda bunu düşünürlər ki, biz qonşuyuq və bərabər demək olar, xoş münasibətlər qurmalıyıq. Bunu elə biz Avropada da bir nəmsi görürük, Avropa Birliyinin yaranmasında da görürük. O ölkələr ki, İkinci Dünya Savaşında birbirlərinin qanını içirdilər, bir nəmsi otururlar və bir arada ortaq demək olar planlar qabağa aparırlar. İndi belə bir ortamda İran hər iki ölkənin qonşusu sayılır, günübirlik əlbəttə. Və nəzərə belə gəlir ki, bölgənin gəlişməsi, yəni həm Azərbaycanın və həm Ermənistanın bu barışdan qazandığı o gəlişmələr, qazandığı o iqtisadi baxımdan inkişaf İranın da xeyrinə ola bilər. Çünki hər bir ölkənin qonşusu nə qədər yoxsul olsa, o ölkənin zərəri nədir? O ölkənin xeyrinə dəyər. Hər bir ölkənin xeyrinə budur ki, daha zəngin qonşuları olsun. Ha, İran indi niyə belə bir barış anlaşmasına ya belə bir daha doğrusu barış sürecine, çünki hələ barış anlaşmasını siz də burada açıqladınız ki, hələ indi ondan danışmaq olmaz və zaman vardı ta biz o məsələni ortaya qoyaq. İran nədən bu sürece qarşıdır? Nədən Azərbaycanla Ermənistanın arasında həmçinin münaqişələrin demək olar yaşanmasını istəyir? Buyurun. Ümumiyyətlə, əlbəttə ki, İranın baxışından ibarətdir ki, şimalda Azərbaycan, güclü Azərbaycan dövləti olmasın, respublikası olmasın və az güclü ərazi bütövlüyü təmin olunmuş Azərbaycan Respublikası Güney Azərbaycan üçün bir mayaqdır və İran bunu ciddi şəkildə təhlükə kimi görür. Həmçinin Ermənistanla Azərbaycan arasında sülh müqaviləsinin bağlanmasını qeyd etdiyim kimi Türkiyə faktorunun, Türkiyənin Cənubi Qafqazda güclənməsi məhz İranı da narahat edən faktordur. Məhz Zəngəzur dəhlizinə ona görə qarşıdır ki, yəni də Türkiyə bu dəhlizdən istifadə edib Mərkəzi Asiyaya açılım siyasəti həyata keçirəcək. Ona görə də İran Ermənistanla Azərbaycan arasında sülh müqaviləsinin bağlanmasında ciddi şəkildə əndişə keçirir. Xüsusilə, ümumiyyətlə, İran üçün Azərbaycanın zəif və ərazilərinin parçalanmış şəkildə olması İran-Fars şovinizminin siyasətinə uyğundur. Məhz uzun illərdir, 30 ildir ki, Azərbaycanda formalaşdırdığı məzhəb adı altında casus şəbəkəsi də buna xidmət edir. Qeyd edim ki, İranın hazırda Azərbaycana qarşı müharibədə və müharibədən sonra təhdid, hibrid, terror siyasətinin məhz arxasında Azərbaycan Respublikasının bütövlüyünü və suverenliyini təhdid etmək olur. Və düşünürəm ki, İranda qeyd etdiyim kimi Zəngəzur dəhlizini heç də onun Ermənistanla İran arasında əlaqələrin qırılması deyil, bu dəhlizdən də İran faydalana bilər. Azərbaycan bunu dəfələrlə məhz müharibədən sonra altılıq platforma irəli sürüldü və İranın burada olması da qeyd edildi. Prinsipcə də Zəngəzur dəhlizi İran da maraqlarına xidmət edirdi. Sadəcə olaraq Türkiyə faktoru, Azərbaycan güclənməsi, Türk dövlətlərinin birliyi bu dəhliz vasitəsilə
Tehran rejimine nahradır ve Tehran rejimde bütün vasitelerden istifadə edilir ki, bu sülh müqaviləsinin əleyhinədir. Ona görə də Zəngəzurda gətirdi, konsulluq açdı, istəmir ki, orada bir dəhliz açsın və bu dəhliz də təbii ki, Avropa ilə Asiyanı birləşdirən bir nəqliyyat arteriyasının olmasından da əlavə bu bir Türk yoludur. Türkiyə ilə Azərbaycan əlaqələrinin birbaşa qurulması deməkdir və bu da Fars-Molla rejiminin maraqlarına uyğundur. Bu kontekstdən Tehran rejimi ona görə də İranla Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin bağlanmasını istəmir. Bu destruktiv mövqeyini ortaya qoyur. Amma əlbəttə ki, proseslər elə bir istiqamətdə gedəcək ki, Molla rejimdə artıq geosiyasi reallıqlarla barışmalı olacaq. Çünki bunun alternativi yoxdur. Məsələn, Avropa İttifaqı da bu prosesdə prosesdədir bu geopolitik bir layihədir. İran öz cılız maraqlarından çıxışı anti-türk fobiya siyasətinə görə böyük bir geopolitik layihənin qarşısını alacaq üstə də deyil. Bu gün İran güclü olsaydı, bugün Talibana onlar cavab verirdi. Bir Taliban əlində İran özü əsarətdə qalır. Çox gözəl, yəni soruşmaq istədiyim sorğunun bir tər deyə bilərəm cavabını da aldım. Mən bunu soruşmaq istəyirdim. İran nə iş görə bilər? Yəni bir əldən biz deyirik ki, İran Ermənistanla Azərbaycan arasında bu sülh müqaviləsinin yazılmasına qarşıdır, barışın sağlanmasına qarşıdır və şübhəmiz də yoxdur ki, əlindən gələni əsirgəməyəcək, hər iş əlindən gəlir, onu görməyə çalışacaq ki, Azərbaycanla Ermənistan arasında bu barış üz verməsin, bu iki ölkə bir-biri ilə barışmasın, bunu biz bilirik. Amma sizin açıqlamanızda bir təhər cavabını aldıq, amma bir daha da mən bunu soruşmaq istəyirəm. İran nəhayət nə işlər görə bilər ki, bu barışın qabağını alsın? Bilirsiniz, əgər Ermənistan tərəfi siyasi iradə ortaya qoyub, sülh müqaviləsi bağlasa, razılaşmalara əməl edərsə, İran heç bir şey edə bilməyəcək. Bu günləri Nikol Paşinyan Zəngəzur dəhlizinə bu kimi manipülasiya etməsi, prosesi batması İran əlini oynayırdı. İran da məhz ona görə Ermənistan dəstək verildi. Əgər sülh müqaviləsini Ermənistan Zəngəzur bağlayarsa, Zəngəzur dəhlizinə Ermənistan razılıq verərsə, İranın burada hər hansı bir siyasət ortaya qoyacağı real görsənmək. İran deyirdi ki, Zəngəzura ordu yerdirdim. Sabahları Ermənistan qeyd etdiyim kimi razı olarsa Zəngəzur dəhlizinin açılmasına, İran kimdir ki, Ermənistan ərazisinə ordu göndərə? Onu hesab edirəm ki, İranın bir atımlıq bağırtı vardı, onu da atdı, hər bir təzyiqlər etdi, səfirliyimizə terror həyata keçirdi, hər bir təlimə keçirdi, Azərbaycanda cavabını verdi. Artıq Türkiyədə regionda güclənməkdədir. Şuşa bəyannaməsi var. İran Azərbaycana qarşı hərbi təhdidləri yalnız sözdə ola biləcək. İran cürət edib Azərbaycana qarşı real hərbi gücdən istifadə edə bilməz. Əgər İran real hərbi gücdən istifadə edərsə, qeyd etdiyim kimi, bugün Əfqanistana, Talibana o gücü göstərə bilərdi. Çox gözəl, bəli, maraqlıdır. Bu arada mən bunu da artırım. Neçə aylar bundan öncə ki, Azərbaycan öz sərhədlərinin içərisində, öz ərazisində hərbi təlim keçirdirdi. Demək olar nizami manor, mən hərdən Cüney şivəsi ilə də istəyirəm deyəm ki, Cüneydən bizi izləyən əziz vətəndaşlarımız bəzən mümkündür hərbi təlim dediyimdə tam başa düşməyələr. Bu da böyük bir faciədir, Məhəmməd bəy, yəni bizim danışıqlarımız bir çoxu ərəbcədən aldığımız kəlmələr elə hərbi təlim də ərəbcədir. Fərq eləmir elə o biri əldə bizim də elə çox kəlmələr ki işlədirik. Zaman-zaman ərəbcədən alınmış kəlmələrdirlər. Bəli, hər halda məsələ burdadır ki, o zaman bir çoxları demək olar savaşı qızışdırırdılar. Ay, İran buna susmamalıdır. Bir çox mediada, bir çox televizyonlarda, radiolarda, qazetələrdə mən buna zaman-zaman şahid olurdum. Hətta biz bu televizyonda da dəyərləndirdik bu məsələni. Ya məsələ Azərbaycan televizyonlarında bəzən elə şikayətimiz oldu, qatıldıq və bu məsələni dəyərləndirdik. Amma
Çox belə biz Azərbaycanın qarşısında susmamalıyıq, ay aman durun yığışıq, yığışın, cəngə getməliyik. Nəm Azərbaycan belə olmalıdır. Əlbəttə Azərbaycan adını da kullanmaqdan çəkinirlər, bilirsiniz. Bunlar Azərbaycan adına Bakı Cumhuriyyəti işlədirlər. Yəqin ki, bu məsələni də bilirsiniz. Yəni Azərbaycan adından o qədər bunların qorxuları vardı ki, əslən o kəlməni dilə gətirmək istəmirlər və onun yerinə Bakı Cumhuriyyəti, Bakı rejimi bu kimi kəlmələr saxta qondarma özlərini beləliklə, yəni nə qədər cılız olduqlarını beləliklə göstərirlər. İşim yox, amma maraqlı burdadır ki, indi Taliban gəlibdi, İranın demək olar o sərhəddə olan hətta əsgərlərindən vurub öldürübdü. Hətta İranın sərhədlərinin içərisinə giribdi. O sərhəddə olan qaraqola saldırıbdır, hücum eləyibdir. Buna baxmayaraq bunların heç birindən heç bir səs çıxmır. Heç birindən guya ki bunlara vətən sadəcə bizlərin yaşadığımız bölgə, yəni Güney Azərbaycan toprağıdır. O, bu vətəni də sadəcə somurmaq üçün istəyirlər təbən. Bu vətəni vətən olmaq üçün deyil, bu vətəni sadəcə büyünəcə necə ki sömürüblər, somurublar, qarət eləyiblər, onun üçün istəyirlər. Bu məsələni də mən lazım gördüm. Qonumuzdan biraz uzaq da olsa bir işarə eləyəm. Bəlkə sizin də bir artırmalıyız ola Məhəmməd bəy. Sizdən eşitək, sonra keçək elə başlığımızın əsasında danışığa davam. Bilirsiniz, İran rejimi, Molla rejimi, Güney Azərbaycanlılara qarşı, Türk Azərbaycanlılara qarşı diskriminasiya həyata keçirir. Bu təkcə Azərbaycanlılara deyil. İranda İran ümumiyyətlə xalqlar həbsxanasıdır. Mütləq şəkildə İran parçalanmalıdır. Bəlucular, Əhvazda ərəblər, həmçinin oradakı Azərbaycanlılar mütləq şəkildə öz müstəqilliklərinə qovuşmalıdırlar. Bugün Molla rejiminin edam siyasəti, terror siyasəti bugün öz xalqına qarşı yönəlib. İran rejiminin apardığı siyasət konkret olaraq 21-ci əsrin beynəlxalq hüquq və insan hüquqlarının çoxu şəkildə pozulması deməkdir. Bu günləri məhz neçə aylardır ki, İranda etirazların davam etməsi, İran rejiminin necə anti-insani və anti-İslam qaydalarına uyğun öz vətəndaşlarına qarşı necə cinayət həyata keçirdiyi də göz qabağındadır və konkret olaraq əsas Azərbaycan türklərinə qarşı bu kimi edam cəzası, bu terror siyasəti həyata keçirilir. Və hesab edirəm ki, mütləq şəkildə biz Təbrizi, Ərdəbil, Xoy, Mərən, Urmiya, oradakı biz güneyli qardaşlarımıza dəstək olacaq, həm siyasi, həm mənəvi, həm və digər həm humanitar və digər sahələrdə biz mütləq şəkildə onların yanındayıq və dövlət səviyyəsi dövlət də məhz Güney Azərbaycanlıların yanında olur və bundan sonra da daha da olmalıdır. Çünki yeni dünya nizamı qurulur, regionda geosiyasi proseslər tamamilə dəyişir və qərb də artıq Avropada İranın bu anti-insani siyasətinin necə regionda problemə çevrildiyini görür. Və bugün İran təkcə Azərbaycana deyil, bütün qonşu müsəlman ölkələrlə düşmən münasibətdədir. Əfqanistanla, İraqla, Türkiyə ilə, Azərbaycanla, Körfəz ölkələri ilə. Göründüyü kimi adın İslam ölkəsi, İslam adı qoyub, amma İslam adına terror siyasəti həyata keçirir və müsəlman ölkələrinin düşmən siyasəti həyata keçirir və bu da İranın panisranizm və sasani ideologiyasının davamı deməkdir. Bunlar məhz xumeynizm, məzhəb adı altında bunu şiə hilalı adlandırırlar. Halbuki bu xumeynizm məzhəbidir və bununla keçmişdəki Sasani imperiyasını bir bərpa etməyə çalışırlar. Bugün qonşularına qarşı terror siyasəti həyata keçirlər. Bugün yaxın şərqdə İran terrorun sponsorudur. Ərəbistan yarımadasında, Yəməndə, İraqda, Suriyada, Livanda bugün terrorun sponsoru məhz İran rejimidir. Cənubi Qafqazda da bugün erməni terroruna məhz İran dəstək verir. Məhz Azərbaycanda, məzhəb adı altında casus şəbəkəsini məhz İran rejimi formalaşdırır. Göründüyü kimi bu rejim təkcə
ya regionda değil, bugün dünya için bir problemdir ve hesab edirəm ki, Rusya-Ukrayna müharibəsində sular durulandan sonra, Rusya öz yerini 30 durulduğundan sonra növbəti hədəf İrandır ve İrana da mütləq öz yerini bildirəcəklər. Bəs bu günləri qeyd etdim ki, yaxın vaxtda Buyurun. Sayın Əsədullahzadə bəy, təşəkkür edirəm. Zamanımızda nəzərdə alıram. Bir iki dənə də sual. Mən bayaqdan sizin danışıqlarınızda bəzilərinə qısa işarələri olunsa da mən istəyirəm onları daha geniş burada danışaq. Amma ondan öncə bir maraqlı məqam da vardı. Bilmirəm Məhəmməd bəy, mən görməmişəm ya elə mən bildiyim kimindir. Çünki mən görməmişəm gerçəkdən. Azərbaycan və Ermənistan arasında münasibətlərdən söz gedəndə elə biz burada bayaqdan danışdığımız ölkələrin adları gəlir. Yəni İran, Türkiyə, Rusiya, Avropa və Fransa və bu kimi ölkələrdən zaman zaman söz gedir. Fərqli televizyonlarda, radiolarda, basında, mətbuatda bunlar dəyərləndirilir mövqeləri. Amma maraqlı budur ki, bu iki ölkənin ortaq bir qonşusu da vardır. Gürcüstan adında ki, hər iki ölkəylə demək olar müştərək sərhədləri vardır, qonşu sayılır. Gürcüstan haqqında bir sizdən eşitmək istərdik. Gürcüstanın münasibəti necədir? Yəni Azərbaycan və Ermənistan arasında bir barışın sağlanmasına bugün Gürcüstan necə baxır? Bunu da bir eşitmək istərdik. Buyurun. Gürcüstan, bəli, Gürcüstan Azərbaycan strateji tərəfdaşdır. Gürcüstan Azərbaycan əlaqələri normal qonşuluq və qarşılıqlı etimad müstəvisində davam edir və bu belə də davam edəcək. Bugün Gürcüstan Azərbaycan arası hər hansı bir problem yoxdur. Gürcüstan xalqının Azərbaycan xalqı dost və regionda sülhü qoruyacaq birgə səylər ortaya qoyan xalqdır. Və Gürcüstan hökumətinin bəli Ermənistanla Azərbaycan arasında sülh müqaviləsinin bağlanması istiqamətində daimi sahibliyi etməyə hazırdır. Vasitəçilik etməyə hazırdır. Və biz bunu cənab Gürcüstan baş naziri Qalibaşvilinin də rəsmi açıqlamalarında da görürük. Və mən istisna etmirəm ki, növbəti əgər APŞ-ın vasitəçiliyi ilə hər hansı bir sülh müqaviləsi bağlanarsa, bu Tiflisdə də ola bilər. Çünki müharibədən sonra əsirlərin mübadiləsi məsələsində Gürcüstanın rolu olub, Gürcüstan vasitəçi olub və Gürcüstan vasitəçi olması əs Ermənistan da maraqlarına xidmət edir. Hətta bu həmçinin Azərbaycan da təşkil edib ki, Gürcüstan vasitəçi olsun. Üçüncü qüvvələr buraya girməsin. Bunu müəyyən Nikol Paşinyan da bunu sonra bu təklifi qəbul edirdi, amma burada Rusiyada, Fransada göründüyü kimi bu prosesin qarşısını aldılar. Və düşünürəm ki, Gürcüstan konkret olaraq burada rol olarsa, əlbəttə ki, bu Gürcüstan məsələ ərazi bütövlüyü çərçivəsində yanaşır. Beynəlxalq hüquq çərçivəsində yanaşır bu məsələ və düşünürəm ki, Gürcüstan burada vasitəsi olması çox obyektiv və obyektiv olar və bu da Ermənistan-Azərbaycan arasında ədalətli sülhün əldə olunmasına gətirib çıxaraq. Amma təəssüf ki, Gürcüstan o dərəcədə güclü potensial ölkə olmadığına görə bugün Gürcüstan o imkanlardan xaricdir. Çox təşəkkür edirəm. Bir məsələ də burada Avropa Birliyinin, ya genel olaraq Avropa ölkələrdə, əlbəttə Fransanı istisna edərək, sizin də bugünkü açıqlamalarınızda burada var idi ki, Avropa Birliyi ümumiyyətlə Azərbaycanla Ermənistanın arasında barışın sağlanmasından yanadır, bunların bir-biriyle barışmasını istəyir. Buna təbii ki, diplomatik şəxsiyyətlərin ya o siyasi rəsmilərin dilində bunlar elə, nəcür deyim, biz hər yerdə sülh istəyirik, hər yerdə barış istəyirik və özlərini çox sülh məramlı göstərməklə dilə gətirə bilərlər. Amma əslində biz bilirik ki, öz çıxarları ortada olmasa sadəcə sülh üçün bunlar bir belə maraq göstərməzlər. Dünyanın bir çox yerində hətta savaşların belə qaynağı sayılırlar. Elə bəzi bu ölkələr
Onun üçün mən burada bu sualı sizdən soruşmaq istəyirəm ki, bunların çıxarları nədir? Yəni Ermənistanla Azərbaycanın arasında bu çatışmaların son bulması və iki ölkə arasında barışın sağlanması Avropa ölkələrinə nə qazandıra bilər? Buyurun. Avropa İttifaqı Cənubi Qafqazda güclənməyə çalışır və burada rəqabət gedir. Rusiyanı Cənubi Qafqazdan çıxarmağa çalışırlar. Əsas rəqabət bundan ibarətdir və Avropa İttifaqı yeni dünya nizamında Cənubi Qafqazda açılaraq Mərkəzi Asiya açılmaq istəyir və Almaniyadır, həmçinin Avropa ölkələri ilə ümumi götürdükdə Avropa İttifaqı Xəzər dənizi hövzəsinə açılır və buranın karbohidrogen ehtiyatlarının qərbə daşımasında maraqlıdırlar. Həmçinin Çin ilə əlaqələrin formalaşdırılması, orta dəhlizin formalaşdırılması Rusiyadan kənar çəkilməsində maraqlıdırlar. Ona görə də bugün Ermənistan ilə Azərbaycan arasında sülh müqaviləsinin bağlanmasında ona görə maraqlıdırlar və bu da Avropa İttifaqının iqtisadi, geosiyasi maraqları ilə bugün Azərbaycanın milli maraqları üst-üstə düşdüyünə görə anlaşa bilirlər və ona görə də Avropa İttifaqı məhz öz maraqları kontekstdə bugün regionda sülhün əldə edilməsində maraqlıdır. Rusiya regiondan çıxsın, Çinlə, uzaq şərq ölkələrində nəqliyyat dəhlizi Rusiya ərazisindən deyil, orta dəhliz Azərbaycan Zəngəzur dəhlizindən keçsin. Xəzər hövzəsinin karbohidrogen enerji yataqlarının istismarını həyata keçirməklə Avropaya daşınsın. Əlbəttə ki, Avropa İttifaqında maraqlar bundan ibarətdir. Bu da Azərbaycanda milli maraqlarına cavab verir. Çox təşəkkür edirəm açıqlamalarınızdan ötürü. Yəni, bəlkə son məsələ ki, danışa biləcəyik, bu barış əslində Azərbaycan və Ermənistana nələri qazandıra bilər? Yəni, Ermənistan Azərbaycanla barışa girişsə, nələr əldə edə bilər? Bunu əvvəl danışaq, sonra bəlkə Azərbaycanı da danışdıq. Buyurun. Ümumiyyətlə, əgər Ermənistan Azərbaycan ilə sülh müqaviləsinə imza atacaqsa, bu Türkiyə ilə sərhədlərin açılması demək olacaq. Ermənistan artıq Rusiyanın fortpostluğundan çıxıb müstəqil bir ölkə olacaq. Ermənistan Avropaya Türkiyə vasitəsilə açılacaq. Kommunikasiyalar Azərbaycan, qeyd etdiyim kimi, orta dəhliz Ermənistan ərazisindən də keçməklə Ermənistana investisiyalar daxil olacaq. İlk növbədə Ermənistan Rusiyanın forpostuna azad olunacaq, müstəqil bir ölkə olacaq, Avropaya qapılar açılacaq. Ermənistan iqtisadiyyatı inkişaf edəcək və regionda Azərbaycanla Türkiyənin əlaqələri yüksək səviyyədə olacaq. Ermənistan burada siyasi müstəqilə nail olacaq, həmçinin iqtisadiyyatı güclənəcək. Ermənistanın qazanacağı ən başlıca amillərdən biri budur, bunu da Nikol Paşinyan da çox gözəl bilir. Və Nikol Paşinyan da bilir ki, bunları həyata keçsə, onun da hakimiyyətin ömrü uzanacaq. Və bu da əlbəttə ki, geopolitik bir layihədir, Qərb də burada maraqlıdır. Çox gözəl. Və bəlkə son sualım, Azərbaycan nə qazana bilər bu barış anlaşmasından? Onu da bir danışım. Sülh müqaviləsinin bağlanması ilk növbədə Ermənistanın artıq Azərbaycan ərazi tövbə tanınması, gələcəkdə Ermənistan Azərbaycan ərazi iddialarının üzərindən xətt çəkəcək. Əlbəttə ki, biz istisna etmirik ki, Ermənin düşmənçiliyi ilə davam edəcək. Erməni xalqı, inanmıram ki, Azərbaycan xalqı ilə barışsın. Biz Zəngəzur dəhlizini açmaqla Türkiyə ilə quru yolu əldə edəcək. Naxçıvan Muxtar Respublikamız bizim ərazimizlə əlaqələrimiz quru yol bərpa olunacaq və Avropaya birbaşa öz yolumuzla çıxa biləcək Türkiyə vasitəsilə. Həmçinin orta dəhliz Mərkəzi Asiya Çindən gələn qatarlar Zəngəzur dəhlizi ilə keçəcək Türkiyə və bu da Azərbaycanın nəqliyyat qoşağına çevriləcək. Azərbaycan qərb ilə şərqin nəqliyyat platforması olacaq və Azərbaycanın investisiyaların yatırılmasına, Azərbaycanın bir sülh adası olmasına regionda
mövqeyinin güclənməsinə və Avropa dövlətlərinin ilə dünya güclərinin Azərbaycanın regionda lider ölkə olaraq Azərbaycanla hesablaşmasına gətirib çıxaracaq və bu da Azərbaycan müstəqilliyini daha da gücləndirəcək, Rusiyanın və İranın təzyiqlərini tamamilə neytrallaşdıracaq. Azərbaycan həm siyasi, həm iqtisadi cəhətdən daha da güclənəcək. Azərbaycanın qazanacağı da nailiyyətlər bundan ibarətdir. Olun, mən təşəkkür edirəm Sayın Məhəmməd bəy, Əsədullahzadə. Çox dəyərli məqamlara toxundunuz bugünkü proqramda. Yəni fikir edirəm hər cəhətdən biz eləyə bildik bu Ermənistanla Azərbaycan arasında bu görüşmələri və eyni halda muhtəməl gələcəkdə bir barış anlaşmasının imzalanmasını dəyərləndirə bilər. Yenə də son sözü sizdən almaq istəyirəm. Bəlkə mənim dilə gətirdiyim sorğular içində yox idi, amma siz onları burada dilə gətirməsini lazım görəsiniz. Buyurun, sizdən son açıqlamalarınızı ya son sözlərinizi də eşidək və sonra proqramı sonlandıraq. Buyurun. Mən düşünürəm ki, məhz Ermənistan Başnaziri Türkiyədə Prezident Erdoğanın inaqurasiyasında iştirak etməsi də Azərbaycanı təşkil edir. Mən düşünürəm ki, Türkiyə, Ermənistan, Azərbaycan liderlər görüşü müəyyən bir orta məxrəcə də gələ bilər. Bu, sülhə xidmət edir. Və hesab edirəm ki, konkret olaraq regionda Ermənistan ilə Azərbaycan arasında sülh bağlanacaq. Ola bilər ki, ilin axırına kimi bu reallaşsın. İran məsələsinə gəlişdiysə, Güney Azərbaycan, Təbriz, Ərdəbil, Xoymələt mütləq şəkildə Güney Azərbaycanda müstəqil olacaq və Bakı da Azərbaycan Respublikasıyla buradakı, biz oradakı soydaşlarımıza da ciddi şəkildə dəstək verəcək, İran rejiminə etiraz etsinlər və İran Molla rejimi təzyiqlərinin qarşısında əyilməsinlər. Təbrizin oradakı qeyrətli oğullarına müraciət edirəm ki, Molla rejiminə sərt öz etirazlarını bildirsinlər. Çox təşəkkür edirəm. Usta Şəhriyar demişkən, dağa dağlar dayaq oldu və çox şükür ki, hər zaman bunu dilə gətiririk burada və mənim bəlkə ən çox sevindiyim nöqtə budur ki, nə gözəl ki, Azərbaycanımız var və nə gözəl ki, müstəqil Azərbaycanımız vardır. Təbən biz Türkiyədən və başqa türk ölkələrdən və hətta başqa dünyadakı obri ölkələrdən də hər zaman bu haq mücadiləmizdə, özgürlük mücadiləmizdə bizim yanımızda olmağı istəyirik, tələb edirik, hətta bəzən mümkündür bəzilərinə müraciətdə də bulunaq və bu da təbiidir, çox normaldır. Amma gerçəkdən biz orada şanslı bir millətik ki, bizim bir parçamız olan Azərbaycanımızın quzeyi, büyünləmsi, bağımsızlığını, müstəqilliyini əldə edibdir və Güneyi unutmayıbdır. Burası da çox mühümdür, burası da çox önəmlidir. Güneyi unutmayıbdır. Gecə gündüz belə demək olar Azərbaycanın güneyini düşünən, Azərbaycanın güneyinin taleyini düşünən, gələcəyini düşünən insanlar yaşayırlar orada, çaba göstərirlər, çalışırlar bu konularda və inanıram ki, bunlar bir gün nəticə verəcəkdir və biz bir gün vahid Azərbaycanın gerçəkləşməsinə, yaranmasına və yaşanmasına şahid olacaq. Çox sağ olun, hörmətli izləyicilərimiz, mən sizdən də təşəkkür edirəm ki, bugün bu proqramda bizimlə bərabər idiniz. Eyni halda hörmətli qonağımız, büyünləmsi cənab Məhəmməd Əsdullahzadədən də təşəkkür edirəm. Əgər adını, soyadını düz oxuya bilmiş olsam, çox sağ olun. İnşallah başqa proqramlarda bir daha qulluğunuzda olarıq.